Soyuq hava, qarlı dağlar və qış əyləncəsi. Bunların hamısı bir ünvanda turistlərin ən çox üst tutduğu məkanlardan biri olan Şahdağ Turizm Mərkəzindədir. Burada hava nə qədər soyuq olsa da qonaqlar üçün isti və mehriban münasibət mövcuddur. Bu isə o deməkdir ki, artıq ölkə ərazisində qış turizm mövsümünə start verilib. Qış turizm mövsümünə hazırlıq çərçivəsində mərkəzdə bir sıra yeniliklər həyata keçirilib. Xizək sürməyə yeni başlayanlar üçün 6 konveyer tipli yol salınıb. Əyləncə növlərinin və attraksiyonların sayı isə 40-a çatdırılıb. Bu məkanı çox sevirəm. Mövsümün başlamasını səbirsizliklə gözləyirdik. Bütün işlərimizi kənara qoyub bura gəldik. Çox möhtəşəm xidmətlər var. Yaradılan şərait həm bura gələn qonaqların məmnunluğunu təmin etmək, həm də müxtəlif tədbirlərin yüksək səviyyədə təşkilinə nail olmaq məqsədi ilə həyata keçirilib. Hazırda xizək yamaclarının 38% artıq fəaliyyətdədir. Bu da o deməkdir ki, bütün növ çətinlikdə olan yamaclardan artıq istifadə oluna bilər. Bundan əlavə olaraq bildirmək istərdim ki, 2026-cı il qış mövsümü ərzində Şahdağda mötəbər yarışlar keçiriləcək. Bunlardan ən yüksək səviyyəli olanı Beynəlxalq Xizək və Snowboard Federasiyasının Moqul növü üzrə Dünya Kubokunun final mərhələsi məhz Şahdağda keçiriləcək. Bundan əlavə Dünya Kuboku, Avropa çempionatı və ənənəvi olaraq Heydər Əliyev Kubokunun da burada keçirilməsi planlaşdırılır. Bir sözlə, adrenalinlə dolu Şahdağ yeni mövsümündə də qışı dolu-dolu yaşamaq istəyənlərin yolunu gözləyir. Aysel Abbasova, Lalə Allahverdiyeva, Faris Çıxalizadə, Leyla Cavad, ASTV Xəbər.